Gülzar üzünü yar mənə göstərsə bəsimdir. Gülzar üzünü yar mənə göstərsə bəsimdir. Könlüm oradan bir dənə gül dərsə bəsimdir. Mən istəmərəm başqa gözəllər məni sevsin. Öz yarım əgər xətrimi istərsə bəsimdir. Yoxdur fikrim xalça oğlum yad başı üstə. Kandarda həsir tək məni yar sərsə bəsimdir. Mən istəmərəm tutsa səsim külli cəhani. Allah mənə bir zümzümə göndərsə bəsimdir. Çoxdur neçə il dərsə gedib alim olanlar. Bir dəfə gedib gəlsəm əgər dərsə bəsimdir. Adem baba tek şeytana aldanmaram əsla. Bir dəfə düşübdür ikimiz tərsə bəsimdir. Mən cahi cəlal istəmərəm ey baba həqdən. Hər gün mənə bir parça çörək versə bəsimdir.